çıxandır. Ona görə mən deyirdi, geliyor. Yoxsa sən alınacaqmış. Tək dindir. Tək dindir. Yenə açdım. Amma mənlə oynayabilir ancaq, təkətlə oynayacaq. Hə, sənsizib sən nələrə girdim, hə, sən nağırırdın. Mənsiz girdin, hə? Gəl də, gəlirsən, gəl. Evə adam gələcək, bir dən onlar çıxsın, gəlsin. Çıxsın da sesini işlədir. Dört tərəfli işlədirsin, mən biləyək, qaydı, hə? Hay, Fərid. Hə? Deyirəm, evə adam gələcək, çıxsın, gəlsin, girərik. Göndər də nərqiz, təzdən göndər. Yayınımı təzdə göndər, eşitmirəm. Neçə almışsan? 4 dollar. Donmur görəm. Salam qəqəş. Nə bəri nə yox? Yavaş yavaş. Mallığı gördünüz. Uyda. Ha. Ola bilər. Nə oldu Onur? Nə qırdın? Bilmirəm, heç mən işlətməmişəm. O şey kompüterdə PC4-dən açırdım yayını. Başım çıxın. Bayaqdan bizim, ama bizimkini vururam. Ya, Səhər də vururam, ama bunu da vururam. Ola dəlirdi bu gözü. Ola yox. Ola yox. Yox. Hə, stream, şey, game mod. Hadi düşünün. Mən... Sən harada deyirsən ya, OBS-di deyirsən, yoxsa OBS? Yoxsa şeyin özündə Steam mod deyirsən, ola bu nağardı? Baxır, gördünüz nağardı mənim komanda yollaşım, udmuşuq ya biz bunu. O əkət elədisə udmuşuq. Bir dənə orta. Olta var mı olta? Gördünüz necə vurdum? Discord-da gəlin eşitdim də. Belə toplara vuramıram, əsəbləşirəm. Arxıma da düşün. Sən vurur, sən mən vururum. Allah, mən də vura bilmədim. Nə? Telefonu açıq qoyum. Haya, arı. Hayla son. Satmışam əmən bu oyunu. Mesajı niyə sildin?
Sıbas elədi. İdiot. Ama getdi ki. Ay ay ay, mənə vurmadı. Oynayan bizi kovranlar var. Hamı getdi yeri. Hə, Discord-a girə, gözü qayarım. Oyun qutarsın, qayarım. Burada heç kim yoxdur ki, hamı getdi. Bir çox dəxlisiz, asan qollar vururları. Discord'a girin, yani şey hemen Discord'a girin de tabii ki. Siz girin gelin. Ama burada kola bak he. Bunun vurduğu kola bak he. Vurduğu qala bax ya. Adam dəli olur. Skordan görürəm ki. Geldim. Ne olup? O da en sevdiğim, en sevdiğim kaytarmak en sevdiğim. Alo, alo. Alo. Hadi. Gel olur. Bilmem, bilmem. Yavaş tanışırım ben de olabilir. YouTube'un sesini alın da. Siz alın. Ne? Siz öz sesinizi eşit. Siz buradan eşitin ancaq mənim Discord'dan.
Anladım. Bende şeydi. Ya bende de problem. AirPods'tan sadece mikrofonu pisti. Uzanıp oynuyorum bir tane. Benim o. Yaxşı görürsün siz. Gel gel. Ne yaparsın? Bu nedir? Aaa peraşki. Aaa. Peraşki yiyeceğim şu an. Hayda bir tane salatalık ver de. Peraşki yiyeceğim. Peraşki. Gariyaçi peraşki. Mən səsimi indi ardından eşidirsiniz. Eşidirsiniz mən səsimi? Ey. Göz gəl səsimi. Mən səsimi ardından eşidirsiniz. Discord'dan yoxsa buradan? Peraşık. Peraşki yemeliyim onu da hem yerine. Ne diyorsun? Sen de gittin der ki sağ ol. Allah rahmet eylesin. Allah rahmet. Paşımın üstünde sabitka var imiş. İndi xəbərim olur. Aha. Oy qoy mən. Qoy mən şey peraşkımı yeyim oy. Qoy peraşkımı yeyim. Mən nəsə ha? Onlara gelmiştiler 3-4 gün evvel. Ehtiyatlı olmalı. Bir tane sırt kapatırız. Ben espres normal doğru mu gelmedi de. Bütün Azərbaycan eşitdi bir dəqiqə eşitdir hemen. Dört nəfər deyil, bir nəfər gizli qulaq asır. FBI'dir. Görmürəm. Oyda qola baxın. Oyda mən nə yemişdim. Ha, mən baxmamışam.
Nə, olmaz oyun oynuram. Nənəmi qovdum. Nənəmi bir dənə qəşəb qovmaq qovdum. Mən bir izin almırsın, mən burada YouTube kanalını yəni, söz deyirəm, çıxın, mən bir izin almırsın. Bağlayıram, babiş. Bayaqdan söz danışıram, vecinə olan yoxdur mən. Vecinizi almırsınız axı. Reaksiya göstərmirsiniz. Hə. Oyda. Oyda. Sen seçtin dedi, her bir kimse geldi. Her bir de başka adam geldi. Wow. Mənim üçün.
fərd mənim kimidir.